Fərqli aparatlar yalnızlar da şax qəlyanda. Gördüyünüz bu fərqli qəlyan maşınla zadda çəkərkən aman zadları var. Yanıya zadı şəndə özün nizamlı elbəttə bir zarifatdır. Deməli, əziz izləyicilərimiz, belə bir fərqli aparatımız var. Bunun burasında yəni şarik yoxdur, o qlapan deyirlər, nə deyirlər, onlandır. Yəni çəkərkən bağlanır, avratka verərkən açılır. Məsələn üçün burada avratka verdik. Damcıla bunu itirdiniz, ya düşdü, nəsə indi xarab oldu. Üstü də çəkimdə heç bir fərqləndir. Abratqanda normal eyni qanıqda verirsən. Belə. Burasında bunun ışığı var. Axşam daha qəşən görsənir ışıqlı. Belə də ki, istədiyiniz liboy bir çaşqanı, meyvəni istifadə edə bilərsiniz. Bunda çəkimin əvvəl tüsüsündən söz olunmaz. Superdir. Mən bunu bayaqdan çəkirəm, tüsü biraz zəifliyib. Amma çəkimi əla və siz, məsələn üçün, kiməsə hədiyə alınırsınız və ya özünüzə bura istədiyiniz, məsələn, taxtasına ad olaraq, məsələn üçün, və ya rəqəmlər, nəsə logo bura vura bilərik, sizə verə bilərik. O da bizdən sizə hədiyə olunacaq. Gördüyünüz kimi belə, bizi izlədiyiniz üçün çox sağ olun, hər birinizə təşəkkür edirəm. Videonu bəyənir, kanala abunə olmağı unutmayın.